Xalq artisti Nazperi Dostəliyevanın böyük oğlu Əli Quliyevin vəfatından bir il ötür. Sənətçi Instagram hesabında bununla bağlı paylaşım edib. O, mərhum oğlunun çəkillərindən ibarət video yerləşdirib. İfaçı paylaşımına bunları da əlavə edib. Sən həmişə mənimləsən, bir il sənsiz yaşadığım istirablı günlər. Verən də Allah, alan da Allahdır. Verdiyinə şükür, aldığına səbr edirəm. Ürəyimdəki acı sönməyəcək, amma səbirli olacağım. Şəhidlərimizin məkanı cənnət olsun. Ey yiğit övlad həsrəti ilə yanan yaralı analar, səbirli olun, səbr edək. Xatırladaq ki, xalq artistinin 41 yaşlı övladı ürək çatışmazlığından dünyasını dəyişib. Nazperi Dostəliyevanın Əlidən başqa Əkbər adlı daha bir oğlu da var.